Həftənin son günü də yay düşərgəsinin iştirakçıları üçün olduqca eğlenceli keçdi. Uşaqların idman saati ilə başlayan günü peşəkar psixoloqların görüşü ilə davam etdi. Sonra isə balaca qəhrəmanların vaxtlarını daha rəngarəng keçirməsi məqsədi ilə masterclass təşkil olundu. Düşərgənin digər qəhrəmanları isə könüllülər idi. Onlar bir həftə ərzində uşaqların həm qayğısına qaldı, həm də birlikdə xoş vaxt keçirdilər. Hər il olduğu kimi bu ildə Asan Könülləri layihənin ümumi təşkilat işlərində aktiv şəkildə iştirak edirlər. Asan Könülləri də burada şəhidlərimizin əmanətlərinin daha əyləncəli, daha maraqlı və onlar üçün bu düşərgən ən yaxşı şəkildə təşkil olunması üçün burada fəaliyyət göstərirlər. Beşinci həftənin sonu rəsmi bağlanış tədbiri ilə başa çatdı. Günün sonunda uşaqlar müxtəlif hədiyyə və sivikatlarla mükafatlandırıldılar. Ümumilikdə bu həftə ərzində 48 şəhid övladı bu düşərgədə iştirak elədi, amma 5 həftə ərzində 218 şəhid övladının iştirakı qeyd olunub və qarşıda 2 həftə düşərgədə davam edəcək. Əsas məqsəd şəhid övladlarımızın belə deyək, yay tətilini asudə vaxtını səmərəli keçirtmək, onların gələcək inkişafına, dünya görüşünə böyük ölçüdə təkan vermək və dəstək olmaq. Üçüncü yaşat düşərgəsinin 5-ci həftəsi də artıq yekunlaşdı. Uşaqlar burada həm öyrəndilər, həm əyləndilər. Yeni dostluqlar qazanıb dünya görüşlərini genişləndirdilər. Onlar bizə qəhrəman şəhidlərin əmanəti olan balaca qəhrəmanlarımızdır. Hər zaman onlara xüsusi diqqət və qayğı göstərmək isə bizim borcumuzdur. Həmdə xanım Ağayeva, Çingiz Qaniyev, ASTV Xəbər.